gözdeymesin, gözden sen aman. Ağlıma bağlıdır zeferim benim. Ahlım al boşuna bu zamanıma, geçmişimde kalıp kederim benim. Ahlım al boşuna bu zamanıma, geçmişimde kalıp kederim benim. Gündüzüm kimi gecelerimde, ayak izlerim var küçelerimde. Sözüm sen başım benim, uzak gören gözüm sen başım, canım ciğerim sen, sözüm sen başım, sahip keşif şimdi mezarım benim, öz mavi aynamdır hazerim benim, öz mavi aynamdır hazerim benim. Bir avsaldır kugalar oynasın, yar yanında doymasın, doymasın.
yani körpesiz olmaz. Bir arzu var, bir dileğim kaldı da, hiçbir olsa ne körpesiz olmaz. Kız anasın ol götürürsün sana, ben yanına hayır dua versene. Kız anasın ol götürürsün sana, sevenlere hayır dua versene. Ben yanasın ol götürürsün sana, ben yanına hayır dua versene. Ben yanasın ol götürürsün sana, sevenlere hayır dua versene. Sesi yayılsın her yana sevgi vermesi. Uzansın güllere bu toyun sesi. Yayılsın her yana sevgi vermesi. Komşumdur beyle gelin omuzu, bu hoş behrin sevindirsin herkesi. Komşumdur beyle gelin omuzu, bu hoş behrin sevindirsin herkesi. Kız anasın ol götürürsün sana, ben gelime hayır dua versene. Ben anasın ol götürürsün sana, sevenlere hayır dua versene. Sonda ifa elədiyin özünə məxsusdur. Bəli. Sözləri də, musiqisi də. Bəli, yox. Sözlər Füzuli Səlimova, aranjman Rabil qardaşımız Səfərli. Rabil Səfərli, ay. Eşq olsun deyirəm. Çox sağ olun, Mikail müəllim. Var olun, mən də salamlayıram sizləri və tamaşaçıları salamlayıram. Mən dəyərli musiqisi dostlarım məndən gəliblər. Onları salamlayıram və doğulduğum Boya başa çatdığım Cəlilabad rayonlu bütün dəyərli dostlarımı, xalqımı, Cəlilabad rayonumu, Beləsuvarı, Cəlilabadı, Masallını, Lənkəranı. Bəli, mənim dostlarım var Beləsuvarda. Samir də mənim qardaşımdır. Beləsuvarda dəyərli dostlarımız var. Onu da salamlayırıq ekran vasitəsilə. Masalda dəyərli dostlarım var. Lənkəranda var. Cənub bölgəsinin bütövlüyü ilə salamlayıram və bizim Azərbaycan ölkəmiz başda olmaqla eşq olsun. Buyur. Bütün ölkəmiz. Təşəkkürlər. Əyləş və bir bəli. Əyləş bir bir sözü də deyim. Deməli Kənanın ifasına da, yəni ifaçılar var olsunlar. Hərənin öz dəsti xətti var. Hər biri bundan əvvəl də oxudular və Kənana mən o vaxt dediyimi elə indi də deyirəm. Bayaq biz Ervinlə də danışanda ifa zamanı ifanda bir səliqə var. İfanda bir səhman var, nizam-intizam var.
Təbii ki, mən aparıcı olaraq öz rəyimi bildirirəm. Bizi dəyərli sənətkarlar, musiqiçilər izləyirlər. Mən onların adından deyil, öz adımdan deyirəm təbii ki. Amma tam əminliklə deyirəm, musiqi təsirim olduğuna görə deyirəm, repertuar seçimində daha gözəldir. Çünki bəstəkarlara, belə deyək, Emin Sabitoğlu ilə başladın və indi də gözəl bir ifa. Bəli, Əlbaba Məmmədoğlu, Bakı mahnısı. Çox gözəl, çox gözəl bir ifa oldu. Bəli, ürəyimə yatan musiqilər. Bəli, ürəyi yaxşı yayılır. Və növbəti bir ifa gələcək.